Mən də öz növbəmdə təşəkkür edirəm. Hörmətli başkonsulumuz, hörmətli Cəlal bəy, İlqar müəllim, İsmət müəllim, Rəşad müəllim, hörmətli Alex, hörmətli deputatımız. Çox təşəkkür edirəm ki, bu günlərin bizlərlə bir yerdəsiniz. Əslində, bu layihənin bir tarixi var idi. Bizim İlqar müəllimlə bu layihəni çoxdan da müzakirə edirdik və İlqar müəllim bizim Dəmirören Xəbər Ajansı ilə belə bir layihəni gerçəkləşdirməkdə olduğunu söyləyəndə biz də çox sevinmişdik. Və bu günlərimdə əslində bu sevincimiz belə deyək, öz ən yüksək səviyyəsinə çatıb ki, artıq bizim bu layihə gerçəkləşib və belə bir sistemimizi biz cəmiyyətimizə təqdim edirik. Əslində bu işlərin görülməsi bizi çox sevindirir, çünki bildiyiniz kimi Azərbaycan və Türkiyə arasında media sayəsində strateji əməkdaşlığı haqqında anlaşma memorandumu imzalanmışdı və bu işlərin görülməsi və belə bir birgə layihələrin hazırlanması məhz həmin anlaşma memorandumundan irəli gəlir və bu günlərin biz həmin anlaşma memorandumunun artıq bütün bəndlərin icrası üzrə işlərin görülməsini şahidiyik və bu bizi çox sevindirir. Eyni zamanda bilirsiniz ki, Azərbaycan Respublikasında möhtərəm cənab prezident tərəfindən media sayəsində islahatların dərinləşdirilməsi ilə də bağlı fərman imzalanmışdı və bu fərmanla bizə verilmiş tapşırıqlar da məhz Azərbaycan mediasının həm keyfiyyət, həm kəmiyyət göstəricilərinin yuxarı qaldırılması idi ki, bu günlərdə biz sizlə bir yerdə, məhz belə bir layihələrdə bunların da şahidi olmaqdayıq. Bu göstərir ki, həm Azərbaycanda media sahəsində həyata keçirilən tədbirlər, eyni zamanda artıq beynəlxalq aləmdə də öz töhfəsini verməkdədir və mən Trend İnformasiya Agentliyinə İlqar müəllimə xüsusi təşəkkürümü bildirirəm ki, məhz belə bilgi layihələrlə daim irəli çıxır və bizim üçün bir xoş tərəfi də olmaq ibarətdir ki, bildiyiniz kimi bu illərin bizdə bizim mədəniyyət paytaxtımız Şuşada bizim qlobal media forum keçirildi və həmin media, qlobal media forumun paralel tədbirləri sırasında məhz bu layihənin orada bir ilkin təqdimatı da həyata keçirildi və forum iştirakçıları tərəfindən çox böyük maraqla qarşılanmışdı. Bilirsiniz ki, hazırda informasiya mühiti dezinformasiya və saxta xəbərlərlə, fake xəbərlərlə çox doludur və artıq bununla mübarizədə bizim qazetəçi arkadaşlarımızın belə deyək, doğru, düzgün xəbərin mənbəyi olaraq yaratdıqları materialların çoxluğuna çox ehtiyacımız var. Və düşünürük ki, məhz belə bilgi layihələr, məhz Azərbaycan reallıqlarının bütün dünyaya çatdırılması və Azərbaycan gündəmini Türkiyə mediası vasitəsilə də bütün dünya beynəlxalq aləmi tanıtması üçün böyük bir şansdır. Çünki Müzəffər Əli Başkomandanın rəhbərliyi altında bizim əldə etdiyimiz o tarixi qələbədən sonra artıq yeni reallıqlar var. Həmin reallıqlar bütün dünyada tanıtılması və həmin reallıqlara uyğun informasiya siyasətinin həyata keçirilməsi, kommunikasiya siyasətinin həyata keçirilməsi məhz bizim sizlər olan qəzetəçi arkadaşlarımız vasitəsilə mümkündür və belə platformalarda biz düşünürük ki, məhz bizim qəzetəçilərimizin həm Trend İnformasiya Agentliyinə olan bizim sevimli dostlarımızın, həm Dəmirören Xəbər Ajansında çalışan bizim çox yaxın dostlarımızın, ürək dostlarımızın birgə nailiyyətləri olaraq təqdim ediləcəkdir. Biz bütün bu işlərdə həm Türk mediasının bizə daim belə dəstəyini hiss etmişik və buna görə bir media olaraq biz də Azərbaycan mediası olaraq Türkiyə mediasına təşəkkürümüzü bildiririk. Çünki həm 44 günlük müharibədə, həm sonraki dövrlərdə, elə indinin özündə sizin dəstəyiniz bizim üçün çox dəyərlidir və biz buna görə sizə çox dəyərli təşəkkürümüzü bildiririk və arzu edirik ki, belə bilgə layihələr çoxlu təşkilləsin. Azərbaycan və Türkiyə mediası bundan sonra daha çox belə səmərəli platformalarla irəli çıxsınlar və daha çox, belə deyək, bizim dünya üzrə Türk dünyasının, hətta Türk dünyasının, belə deyək, bizim informasiyaların doldurulmasına nail ola bilsinlər. Trend İnformasiya Agentliyi yaranan dövrdən bu missiyanı üzərinə götürüb, 1995-ci ildən etibarən onun Trend İnformasiya Agentliyinin bu yükü, Azərbaycan reallıqlarının çatdırılması yükü həqiqətən də böyükdür. Biz bunu görürük və İlqar müəllimə də buna görə böyük təşəkkürümüzü ifadə edirik və düşünürük ki, İlqar müəllim belə bir layihələrdən dayanmayacaq və qarşıda bizi daha neçə belə layihələr gözləyəcək və bu layihələrin əksəriyyəti bizim Türk qardaşlarımızla olacaqdır. Bir daha var olun, təşəkkür edirik, bir daha minnətdarlığımızı bildiririk və böyük bir şərəflə
bizim bu projenin belediyete başlangıcına start vermiş oluruz. Çok sağ olun.